İsa qeydiyyatdan keçmək prosesindən danışaq. İlk növbədə Google-a MilliCoin yazaraq MilliCoinin səhifəsinə daxil oluruq. Burada qeydiyyatdan keçmək düyməsini sıxırıq. Gördüyünüz kimi yeni səhifə açıldı. Artıq müvafiq kanalları düzgün doldurmağınız tələb olunur. Gəlin loqini doldurmağa baxaq. Loqinə başqa cür istifadəçi adı da demək olar. Burada siz istifadəçi adınızı təəyyib etməlisiniz. Məsələn mən Bakı MilliCoin yazıram. Şifrənizi isə özünüz tərtib edirsiniz. Amma şifrəni çalışaq ki, unutmayaq. Məsələn, şifrəyə milli coin yazıram. Təkrar şifrəni isə eyni ilə təkrarlamağınız lazımdır. Burada isə öz telefon nömrənizi daxil edirsiniz. Sonra isə elektron poçt ünvanınızı yazırsınız. və təbii ki, qeydiyyatdan keçmək düyməsini sıxırıq. Gördüyünüz kimi uğurla qeydiyyatdan keçdim. Təbrik edirəm, artıq qeydiyyatdan keçmisiniz və uğurlar.